İddia 6. Həkimlər bütün pasientlərə statin yazırlar və ya yazmaq istəyirlər. Səhvdir. Statin təyin edərkən əsas məqsədimiz xolesterin səviyyəsinin azaldılması ilə yanaşı ümumi ürək-damar xəstəlikləri riskinin azaldılmasıdır. Bu səbəbdən pasiyenti dəyərləndirərkən ilk işimiz pasiyentin gələcək ürək-damar xəstəliyi riskinin təyinidir. Bunun üçün pasiyentin keçmişdə var olan ürək-damar xəstəlikləri, yanaşı xəstəlikləri, siqaret və s. kimi risk faktorları, həyat tərzi və s. hamısı nəzərə alınır. Yüksək riskli və ya çox yüksək riskli pasiyentlərdə xolesterin səviyyəsindən asılı olmayaraq pasiyentlərə statin təyin olunur. Lakin aşağı riskli insanlarda statin səviyyəsi çox yüksək olmadığı müddətcə statinnənsə bu pasiyentlərə daha çox həyat tərzi dəyişikliklərinə üstünlük verməyə çalışırıq. Yekun olaraq statinləri həmin insanlara, həmin pasiyentlərə təyin edirik ki, həmin insanlarda statinin faydası ola biləcək zərərlərindən daha artıq olsun. İddia 7. Statinlərin 1-2 aylıq müalicə kursu şəklində qəbulu kifayətdir. Səhvdir. Statinləri ürək-damar xəstəliklərinin birincili və ya ikincili profilaktikası məqsədi ilə təyin edirik. Birincili profilaktika dedikdə hələ ürək-damar xəstəliyi keçirməmiş, ürək-damar xəstəliyi olmayan insanlarda bu fəsadların qarşısını almaq nəzərdə tutulursa, ikincili profilaktikada daha əvvəl infarkt, insult və s. kimi xəstəliklər keçirmiş insanlarda təkrari hadisələrin profilaktikası nəzərdə tutulur. İkincili profilaktikada statin istifadəsi daha da vacibdir və bu pasiyentlərin ömür boyu statin istifadəsi tövsiyə olunur. Xüsusilə bypass əməliyyatı keçirmiş və ya ürək damarına stent taxılmış insanların statinləri fasiləsiz qəbulu əhəmiyyətlidir. Birincili profilaktikaya gəldikdə isə hadisənin nə zaman olacağı müəyyən olmadığı üçün və dərmanı dayandırdığımız təqdirdə xolesterin səviyyələrinin sürətlə əvvəlki dəyərlərə çatması səbəbilə bu dərmanları uzun müddət istifadə etməyimiz şərtdir. İddia 8. Statinlərin heç bir əlavə təsiri yoxdur. Səhvdir. İstənilən dərman kimi statinlərin də əlavə təsirləri mövcuddur. Əzələ ağrıları və yorğunluq bu şikayətlərdən, bu əlavə təsirlərin ən sıx rast gəlinənidir. 10% halda rast gəlinsə də, əksər hallarda bu şikayətlər yüngül xarakterdə olur və xüsusi müalicə və ya dərmanın dayandırılmasını tələb etmir. Statin qəbulu ilə əlaqəli qaraciyər analizlərinizdə bir miqdar yüksəlmə ola bilər. Lakin əksinə statin müalicəsi ilə qaraciyər analizlərinizdə əksinə yaxşılaşma da müşahidə oluna bilər. Statinlərin xərçəngə səbəb olduğunu göstərən heç bir dəlil yoxdur. Digər bir iddia isə statin qəbulu ilə əlaqəli yeni əmələ gələn şəkər xəstəliyidir. Şəkər xəstəliyi statin qəbul edən insanların çox az hallarda 255 xəstədən birində müşahidə olunur. Və bu da əksər hallarda statin qəbul etməsəydi belə şəkər dəyərləri yuxarı sərhəddə olan insanlarda baş verir ki, burada daha çox şəkər xəstəliyinin inkişafının bir qədər tezləşməsindən söhbət gedə bilir. İstənilən halda statinlərin faydası ola biləcək yeni inkişaf edəcək şəkər riskindən qat-qat yüksək olduğu üçün ehtiyac olan xəstələrin bu dərmanları qəbulu vacibdir. İddia 9. Xolesterin böyük dərman firmalarının qazanc məqsədi ilə uydurduğu yalandır. Səhvdir. Sosial media və internetdə xolesterinlə əlaqəli fərqli təzadlı fikirlərlə qarşılaşa bilərsiniz. Bu fikirlərin əksəriyyəti təəssüf ki, heç bir elmi sübutu olmayan fikirlərdir. Həkiminizdən alacağınız və ya elmi ədəbiyyatdan əldə edəcəyiniz məlumatlar isə uzun illər, minlərlə pasiyent üzərində aparılmış tədqiqatların nəticələridir. Bu səbəbdən statinlərlə, xolesterinlə əlaqəli hər hansı bir sualınız olduğu təqdirdə həkimlərdən və ya elmi ədəbiyyatdan məlumat almağınız tövsiyə olunur. Statinlərin seçilmiş xəstə qruplarında effektivliyi danılmaz bir faktor. Video şərxə Eges şirkətinin sponsorluğu ilə baxdınız.